Hər vaxtınız xeyir olsun. Abşeron rayon Məhəmmədi qəsəbəsində Ekonom marketə, Araz marketə və mərkəzi yola çox yaxın məsafədə sot yarım torpaq sahəsində Kubcalı 3 otaq həyət evi satılır. Sənəd həm evin, həm torpağındır, ipoteka üçün də yararlıdır. Kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Sol tərəfdən evin arxasına və zirzəmisinə keçid var. Həyətə bir maşın rahatlıqla daxil olur. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə qonaq otağı yerləşir. Pəncərəsi həyətə baxır. Ev mərkəzi yola çox yaxın məsafədə yerləşir, qeyd etdiyim kimi. Hamam və sanitar qovşaq ikisi birlikdə. Solda bir otaq, sağda ikinci yataq otağı və girişdə sağda isə mətbəx yerləşir. Elan təkrarən yeniləyim. Ev yerləşir Abşeron rayon Məhəmmədi qəsəbəsində. Ekonom marketə, Araz marketə və mərkəzi yola çox yaxın məsafədədir. Sot yarım torpaq sahəsində inşa olunub. Sənədi Kubcadır. Qiyməti 68 min manat. Real alıcıya endirim mümkündür. Qiyməti yenidən qeyd edim, 68 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Əlavə suallarınız üçün də nömrə ilə əlaqə saxlaya bilərsiniz.